Mən milli bayram kimi baxmıram. Bu Niyə? mənim öz fikrimdir. İlin dəyişilməsi kimi baxıram. Axı bu da bir bayramdır. Yəqin ki, bizim kökümüzdən gələn bayram olmadığına görə. Bu bayramı bizə Sovetlər ərmağan olaraq gətiriblər. Sen benim sevimli nal kahramanımsan. Çıt çıt çıttanım, kıçımı çıttanım. Bütün bayramlar ancaq varlılar üçündür. İndi bəzi kasıblar başlayacaqlar ki, bəs bizim bayramımız deyir. Xeyr. Bütün bayramlar ancaq varlılar üçündür. Ay millet, bu bayrama inanma o. Millet kırılacaktır. Maraqlı olan bilirsiniz nədir? Yeni ilə ən çox gözləyənlər, ən təmtəraqlı şəkildə keçirənlər Aşura günü gələndə İmam Hüseyin bizim deyil, ərəbindir. Ona niyə ağlayaq? Öz şəhidlərimizə ağlayaq deyənlərdir. Yaxşı, yeni il kimindir? Yeni il Həzrəti İsa Aleyhisselamın dünyaya gəldiyi gündür. Həzrəti İsa da Azərbaycanın milli qəhrəmanı deyildi. Vətənpərvərsinizsə, öz dəyərlərimizə sadiq qalmaq istəyirsinizsə, onda niyə yeni ili qeyd edirsiniz? Onda niyə 19 noyabr oğlanlar gününü qeyd edirsiniz? Onda niyə 8 mart qadınlar bayramını qeyd edirsiniz? Bütün bunların heç birində milli kimliyimiz yoxdur. Hamısı başqa ölkədən, başqa xalqlardan bizə keçən adət-ənənələrdir. Yad dəyərlərə sahib olmaq istəmiriksə, hamısını qoyaq da qırağa. Niyə bunların içindən məhz Aşuranı, Kərbəlanı, İmam Hüseyin məktəbini qırağa qoyursunuz? Haqlı olaraq deyə bilərsiniz ki, artıq bunlar bizim də milli dəyərlərimizə, milli bayramlarımıza çevrilib. Məgər Aşura günü, Məhərrəmlik günü, İmam Hüseyin məktəbi də bizim milli dəyərimiz deyil? Yeni il ən uzağı 100 ildir ki, biz qeyd edirik. Amma əsrlərdir ki, İmam Hüseyinə yad saxlayırıq. Əsrlərdir ki, İmam Hüseyin məktəbini bir dəyər olaraq qoruyub saxlamışıq və bu günə çatdırmışıq. İndi başa düşdünüz, Aşura günü gələndə, Məhərrəm ayı gələndə vətənpərvərlər ki var idi ya, öz şəhidlərimizə ağlayaq deyənlər. İndi bildiniz onların əsl hədəfini?